Müsavat Partiyasının sədri Arif Hacılı isə bildirir ki, Almaniya kanslerinin Azərbaycana səfəri öncəsi Ermənistan və Gürcüstanla görüşü müsbət haldır. Kanslerin Azərbaycana gəlişi müsbət haldır. Çünki Almaniya Avropanın və dünyanın aparıcı dövlətlərindən biridir. Almaniya kansleri Angela Merkel özü bir siyasi xadim olaraq dünyada məşhur və siyasi təsir imkanları kifayət qədər geniş olan bir siyasətçidir. Demokratik bir dövlətin rəhbəridir. Ona görə onun Azərbaycana gəlişi və səfər zamanı Gürcüstanla Ermənistana gedib Azərbaycana ayırmaması müsbət aldı. Mən buna müsbət yanaşıram. Səfər ərəfəsində ölkədə müəyyən hadisələrin baş verməsi, bağlanmış bəzi saytların açılması, İlqar Məmmədovun azadlığa buraxılması, bəzi ekspertlərin fikrincə məhz Angela Merkelin Azərbaycana gəlişi ilə bağlıdır. Mən şübhə etmirəm ki, Angela Merkel Azərbaycanın dövlət rəhbərləri ilə görüşündə də Azərbaycanda olan söz ifadə azadlığı, sərbəst toplaşma azadlığı, siyasi məhbuslar və digər mövzularda da Almaniya dövlətinin mövqeyini Azərbaycan hakimiyyətinin diqqətinə çatdırıb. Bəli, burada məsələn, iqtisadi baxımdan Almanlar Azərbaycanına isə olacaq mövzusu, eminlə bu siyasi Azərbaycan iqtisadi baxımdan bütün dünya üçün maraqlı bir ölkədir. Çünki əvvəl Azərbaycanda hal-hazırda bütün dünyanın çox ehtiyacı olan enerji resursları var. Məncə bundan daha önəmlisi ondan ibarətdir ki, Azərbaycan geopolitik baxımdan bir çox enerji resurslarının keçə biləcəyi bir ərazidə yerləşir və bir çox kommunikasiyalar məhz Azərbaycanın üzərindən keçir və gələcəkdə keçəcək. Bu baxımdan Azərbaycan bütün dünya dövlətləri üçün maraqlı bir dövlətdir, iqtisadi baxımdan maraqlı bir dövlətdir. Eyni zamanda bir sıra dünya dövlətləri, demokratik dövlətlər öz xarici siyasətində demokratik dəyərlərin bütün dünyaya yayılmasını prioritet bir siyasət kimi təqdim edirlər. Bu baxımdan istər Almaniya hakimiyyətinin, istər Avropanın aparıcı dövlətlərinin, ABŞ-ın hakimiyyətinin həm də öz xarici siyasət konsepsiyalarına görə digər ölkələrdə demokratiyanın inkişafına dəstək vermək bilavasitə borcudur. Yəni, onlar bunu etməlidirlər, yəni bunu etməyə borcludurlar.